xanımlar və cənablar, çıxış edir Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri, dirijor Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi Elşad Bağırov, Sergey Prokofiev, violonçel orkestri üçün simfoniya konsert, opera 125, solist Azərbaycan Respublikasının əməkdar artisti Əyyub Əliyev.
şimdiye kadar bir tane. Arahan Berek şimdi. Thank you.
Thank you.
Thank you.
salonunda konsertimiz devam edir. Bala Bartır, Rumi Falco dersleri. Thank you.
sen o adamı. Thank you.
Thank you.
Oh.